Abi ne yapıyor çatı diyorsun? Nerenin çatısı ya? Ne oldu ya orada? Türkiye'nin İstanbul şehrinde fırtına baş verib. Yerli medyanın yaydığı xəbərə görə hadisə dağıntılara səbəb olub. Fırtına nəticəsində hündür mərtəbəli binaların damları uçaraq ərazidəki avtomobillərin üzərinə düşüb. Nəticədə çox sayda nəqliyyat vasitələrinə ciddi ziyan dəyib. Məlumata görə, hava şəraitinin qəfil pisləşəcəyi ilə bağlı öncədən aidiyyatı qurumlara xəbərdarlıq edilmişdi. Xəsarət alanlar haqqında məlumat yoxdur. Yuqar Ağayev, Baku TV.